Dedilər, sadəcə aldatdılar, qovdular mən oradan. Sığortam var, masinka ilə çıxartdılar, bəs limitin qutarıb görək. Məqsəd o Daşqın İskəndərin vası oldu, ört bastır eləmək üçün. Buyurun, bu epigristir, baxın görün nə yazır. Ambulator. Ambulator. Mən əməliyyat keçirmişəm. O bir həkimə göstərdim, deyək ki, bu ambulator xəstəsidir. Bu stasionlar xəstədir. 25 ildir neftçi işləyən Elman Ağaməmmədov 2016-cı il 19 noyabr tarixində iş vaxtı ayağından xəsarət alır. Onun sözlərinə görə, hadisə baş verdikdən sonra ona heç bir tibbi yardım göstərilmir, özünün də xəstəxanaya getməsinə icazə verilmir. Daha sonra neftçilər xəstəxanasına getdiyini deyən şikayətçi, bir müddət iğnələri vurulduqdan sonra xəstəxanadan qovulduğunu deyir. Elman hesab edir ki, xəstəxana bunu SOKAR-ın göstərişi ilə edib, məqsəd də hadisəni ört bastır edərək əmək müfəttişliyindən gizlətmək olub. Elman Ağaməmmədov bu işlərin arxasında SOKAR-ın vitse-prezidenti Daşqın İskəndərovun bacısı oğlu Bəhruz Hüseynovun olduğunu deyir. Xəsarət almışam, ilk tibbi yardım göstərilməli. 2016-cı il, noyabrın 19-cu. İki günü orada gizlətdim. Özüm gəldim, 400 nəfər içində istəyirəm, 40 ayağım. İş tapışırmışlar, mənə aidiyyəti heç bir o işi yoxdur. Forma qoymadılar geyinməyə, elə sahil paltarıyla. Elə səbəbin biri odur. Aidiyyəti olmayan bir iş idi. Sonra xəsarət alandan sonra gizlətdilər mənə orada. İki gün. Ondan sonra özüm çıxdım, gəldim bu qırağa, 400 nəfərin içində, gəmiyyə. Gəldim bura. Getdim MRT-yə elədilər, birinci burada doladılar, neftçilər xəstəxana qəbul etmədi, apardılar Əhmədliyə, Əhmədlidən neftçilər xəstəxana. Sonra əməliyyat təyin etdilər, o da 6 gündən sonra, səbəbi də 50 ildir çox. Sonra nə elədilər, əməliyyat olundan sonra, 2 gündən sonra aldatdılar, nasılqa ilə çıxartdılar mənə xəstəxanadan. Gəldim evə, evdə 3 ay paralizovun uzandım, müraciət etdim ərzə ilə. Heç bir cavab ala bilmədim az neftçisi, nəyə görə? Bu, general nəyə keçmiş deyək, Daşqın İskəndərovun bacısı oğludur, Bəhruz Hüseynov. Vəzifəsi stansiya rəis müavini işləyirdi. Orada. Ona görə ört bastır elə, onlar elə. 30 yaşları var, qorxurlar bu. Bir travma alanda zaman qorxur. Sonunda xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq. Thank you.